videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Türkiye'ni sevmemizin bir çox səbəbi var. Erdoğan kimsi yoxdur. Telegraf.com haber verir ki, bunu Ukrayna'nın BMT'deki daimi nümayəndəsi Sergey Kislytsa Anadolu Agentliyinə müsahibəsində deyib. Ukraynalı diplomat Türkiye'ye ve Prezident Recep Tayyip Erdoğan'a vasitəçilik roluna göre teşekkür edib. Erdoğan'dan başka bu kadar şəxsi vaxt ve səy sərf etmeye hazır olan liderlerin olduğuna inanmıram. Biz Türkiye'den Türkiye'nin milli maraqlarına zid bir şey gözləmirik ve azad, dinç ve firavan Ukrayna Türkiye'nin milli maraqlarına uygun olardı. Türkiye'ni sevmemizin bir çox səbəbi var. Düşünürəm ki, dostluğumuz çox rəvan və uğurla devam edəcək. Rusiyanın etibarını itirdiyini deyə, Kislytsa Moskvanın diplomatik həll istədiyinə inanmadığını bildirib. Rusiya uzun illər ərzində özünə vurduğu zərəri azaltmaq istəyirsə, danışıqlar masası arxasına çəkilməli və ciddi olmalıdır. Çünki Rusiya Ukraynada şübhəsiz məğlub olacaq. Əks halda qlobal miqyasda təcrid olunmuş və diqqətdən kənarda qalan bir ölkəyə çevriləcək siyasətçi söyləyib. Kislytsa Ukrayna təslim olmayacağını və sona qədər mübarizə aparacağını vurğulayıb. Baş verənlər Rusiyanın dünyanın ikinci ən böyük ordusu mühfini darmadağın edir. Bir aydan az müddətdə Sovet İttifaqının Əfqanistandakı əməliyyatlarında itirdiyindən daha çox hərbi itki veriblər. 17 mindən çox hərbçisini itirdiyini təxmin edirik. Rusiyanın Kırım və Donbasla bağlı tələblərinin danışıqlar mövzusu olub olmayacağı ilə bağlı Kislytsa belə deyib, bu siyasi intihar olardı, mümkün deyil. O BMT-də əlindən çox ölkənin Rusiyanın təşkilatdakı rolunun, yerinin və üzvlüyünün nəzərdən keçirilməsini istədiyini də bildirir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.